Hələ ki işıqforun qırmızı bölməsi yanır, ona görə də tələsməyimizin bir mənası yoxdur. Ümumiyyətlə, mümkün olduğu qədər, yəni gözümüzün görə bildiyi qədər uzağa və geniş baxmalıyıq. Mən demirəm, yaxını unudub uzağa odaqlanmalıyıq. Yaxındakılar daxil olmaqla, misal üçün, bu avtomobildir, qarşı tərəfdən olan avtomobildir. Yəni 4-5 maşın mümkün olduğu qədər uzağa və geniş bax ki, qarşıda səni nə gözləyir, onu öncədən görüb, öncədən tədbir ala biləsən. Əgər işıqforun qırmızı bölməsi yanırsa uzaqda, demək ki, qarşıdakı avtomobillər dayanasıdır. Yəni, işıqforun qırmızı bölməsini uzaqdan görürsənsə, artıq sən nə etməli olduğunu özün öncədən başa düşürsən. Qarşıda bizi Dakar dairəsi gözləyir, Neftçilər dairəsi. Biz dairədə hərəkət edən nəqliyyat vasitələrinə yol verib düz davam edəcəyik. Burada bir məqam var, Leyla. Dairəvi hərəkət təşkil olunub, yəni üstünlük dairədədir. Sağ tərəfdə də tək dairə nişan, yəni 4.3 nömrəli nişan tətbiq olunub. Ancaq o nişan sağda ağacların arasında gizlənib. İndi mən yolu tanıyıram, harada nəyin olduğunu bilirəm, ona görə də sənə öncədən məlumat verirəm. Ancaq digər misal olaraq yolu tanımayan sürücü dairə nişanını orada görməyəcək, çünki görünəcək bir şəkildə tətbiq olunmuyor. Bir balaca eləci buraxaq və elə hesab eləyəcək ki, bu eyni əhəmiyyətli yolların kəsişməsidir. Yəni, dairəvi hərəkət təşkil olunmuş yol ayrıcıdır, düzmü? Dairə də bir yol ayrıcıdır. Əgər tək dairə nişanı varsa, bəli, biz dairədə hərəkət edən nəqliyyat vasitələrinə yol verməliyik. Əgər dairə nişanı tətbiq olunmuyubsa, hər kəs öz sağına yol verir. Demək ki, nişan tətbiq olunmamış olsa, biz dairəyə daxil olarkən dairədəkilərə yol verməyə borclu olmayacaqdıq, düzmü? Sağ yandır, üzrsən, sol yandır. İndi dairədəkiləri təmkindən gözləyirik, tələsmə bizim. Burada sənə bir sir verim. Sən dairədə fırlanan nəqliyyat vasitələrinə baxsan, keçməyin çətinləşəcək. İki variant var. Bir, solumuza bir tələsmə qızım, qoruyucu götürürük. Bax, bu maşın misal üçün bizi qoruyur və keçəcəyik. Və yaxud da dairədən düz keçən, bax o avtobusa, düz keçirsə dairəyə daxil olanların qarşısını alır tələsmə. Aydın oldu. Dairədən düz hərəkət edən olanda biz keçə bilərik. Buyur, artır sürəti, fürsəti. Artır. Bir balaca da artır. İndi isə dairədən çıxırıq, sağı yandır. Buyur. Söndür dönmə siqnalını. Məsafəni qoruyaraq təmkinlə gedirik. Ola bilsin, qarşıdakı avtomobil dayansın. Çünki adətən avtomobillər taksi fəaliyyətinə məşğul olur və yolun hərəkət hissəsində dayanırlar. Solu yandır. Dediyim kimi də oldu. Söndür. Və bu zolaqla da davam edir. Yəni, qaydaq dairə məsələsinə, bayaqki mövzuya, yarımçıq qaldı mövzumuz. Yəni, o nişan görünmür deyə dairəvi hərəkət təşkil olunmuş yol ayrıcında tətbiq olunmuş tək dairə nişanı görünmür deyə sürücülər elə hesab edir ki, yəni yolu tanımayan sürücü elə hesab edir ki, üstünlük ondadır, yəni nişan yoxdursa sağ tərəf üstündür və o sürücü dairəyə daxil olarkən dairə onun soluna düşür. Demək ki, dairədə olan nəqliyyat vasitələri ona yol verməlidir, belə düşünür. Çox ara məsafəsi saxlama burada. Və soldan gələnlər, yəni dairədəkiləri gözləmədən dairəyə daxil olur. Belə olanda da nə baş verir? Qəza. Qəza baş verəndən sonra məlum olur ki, o ağacın arxasında sən demə nişan gizlənilmiş. Əslində nişanlar görünür bir şəkildə, bir balaca artır, görünür bir şəkildə tətbiq olunmalı ki, sürücü onu rahatlıqla görsün və onun tələbini yerinə yetirə bilsin. Birazca artır sürəti. Bir balaca ara məsafəsini bura tələsmə. Bax, burada nə baş verir? İşıqforu sağda görsən avtobusun pəncərəsindən. Bax, iri qabaritli nəqliyyat vasitəsi də bu, düzdürmü? Bu işıqforun qarşısını kəsir. Biz bilə bilmirik, o sərnişin düşürdüb mindirmək üçünmü dayanıb, yoxsa işıqforun tələbini yerinə yetirir. Qarşıdakı işıqfora bax, görsən orada qırmızı yanır. Bəli. Bəzi yol ayrıcılarında qarşıda da işıqfor olmur, yəni görə bilmirik. Qəza səbəbindən işıqfor, misal üçün, aradan qalxır və biz məlumat ala bilmirik. İndi artır sürəti.
üzbəüz gələn nəqliyyat vasitələrinə bax. Yəni düz hərəkət edən varsa, biraz sağa. Təbii ki, sağı solu gözləmək şərti ilə. Demək ki, sən də əgər gələn gedən yoxdursa, ikimizə də demək ki, yaşıl bölmə yanır, sən də hərəkətini davam etdirə bilərsən. Qarşıda bizi döngə gözləyir. Dönən kimi də piyada keçidi var. Ona görə də sürəti indidən azalt. Döngədə tormuz verilməz. Dönənə qədər əyləc pedalına, yəni tormuzdan istifadə etməliyik. Piyadan görürsən. Sağ dönmə siqnalını yandır. Bax, sağ güzlüyü kimsə yoxdur ki. Aynı şəkildə keçid elə sağ solağa. O dayanacaq qızım. Dayanmalı. Keçid elə. Qırıq-qırıq xət bitənə qədər keçməlisən. Fikir verdinmi? Sağa dönmə siqnalını yandır. Avtobus işıqforun sarı bölməsi yanında. Sarı bölmə də hərəkəti qadağan edir. Hərəkətini davam elətdirdi. Sarı bölmədə hərəkəti qadağan, yəni hərəkəti davam etdirmək 100 manat 3 bal dəyərində cərimə deməkdir. Biz indi yaşıl bölmə yananda sağa dönürük. Ancaq dönən kimi piyada keçidi var. Bax, görsən orada qadını. Bax. Ona görə də döngələrdə özü piyadalardan qorunur. Artır bir balaca sürəti və sükanı çevir sağa. Bu yolun sonuna qədər düz davam eləyəcək. Yol dardır, düzdürmü? Qarşıda olan nəqliyyat vasitələrinin stop işıqlarına, eləcə də dönmə siqnallarına diqqət yedir. Ola bilsin ki, qarşımızda hərəkət edən nəqliyyat vasitələri sola dönsün. Təbii ki, sola dönmə siqnalını yandırırlar, düzdürmü? Onlar sola dönərkən, axı üzbəüz gələn nəqliyyat vasitələrinə yol verməlidirlər. Yol vermək üçün dayanacaqlar. Biz isə düz getmək istəyən nəqliyyat vasitəsi onun arxasında ilişib qalacaq. Ona görə uzağa və geniş bax, sola dönərlərsə onların sağından keçib gedə bilərsən. Yolun sonundan sola dönəcək. Bir balaca qazın ayağımızı götürürük. İndi bax, burada hər hansısa bir nişan görmürsən ki, demək ki, bu nədir? Eyni əhəmiyyətli yolların kəsişməsi. Bəli, eyni əhəmiyyətli yolların kəsişməsində sağdan yaxınlaşan nəqliyyat vasitələri səbirli ol, qızım, gələn var. Üstünlüyə malikdir. Buyur. Soldan gələndə yoxdur, olsa belə onlar bizə yol verməlidir. Düzləşdir, çalalardan da özünü qoru. Buyur, düz davam.